Dövlət millətdən asılı olmağa halda, millət dövlətdən asılıdır. 2019-cu ildə krallıqda yaşayırıq. Rədd olsun, çıxsın, geçsin, sonra nə olar Allah bilər. Heç kim istəmir onu. Sadəcə insanlar, bəziləri özlərindən qorxurlar, bəziləri ailələrindən qorxurlar, etirazlarını bildirə bilmirlər. Amma elit təbəqədən başqa heç biri onları istəmir. Niyə? Çünki haqsızlıqdır. Niyə? Çünki mən bu dəqiqə skamyakada yatıram. Niyə? Çünki insanlar acından ölür. Niyə? Çünki xarici ölkədən gələn, məsələn, fəhlə 600-700 manat alanda bizim fəhlə 250-300 manat alır. Həyat sürünə-sürünə gedir də. Bu soyuqda, yəni skamyakada yatan insan həyat necə gedə bilərsə, ən yaxşı dərəcəsindən mənim üçün gedir. Uzaq başı saat 3-ə kimi yatıram da, 3-dən sonra o soyuqdan tir-tir əsəsə dururam yuxudan. Mən 1 il 4 ayda azadlıqdayım. Azadlıq da əgər buna deyirlərsə, yəni dustaqlıq bundan yaxşı idi. Mən o göy üzünə baxmaqla deyil ki, əsas yaşayışdır. Mən bu skamyakada yatmağa özümü mən azadlıq bilmirəm. Bu nə azadlıqdır ki? Dövlətin qayğısı yoxdur. Yoxdur. Çıxsın bir dəqiqə, gecələr bütün parkların hamısını nə gəzin, hər parkda ən azından bir dənə yatan görəcəksiniz skamyakada. Gündə biri ölür parklarda. O gün ikisi öldü burada 28-də parkda. Sığınacaq var deyirlər, dildə deyirlər. Deyirlər deyəndə ki, o yaltıq astıvə deyir və heç bunu heç saymıram astıvəni. O deyir, orada gedirsən sığınacaq pul istəyir, 12 manat. Qəbul üçün hələ 12 manat istəyir. Pulu olan yazıq elə gedib kulaqdan ev tutub qalarda. Orada da verdilər yemək quş yemidir də, perlovadır, seçqadır, dənli bitkilərdir. Qaynadırlar suda, dızsız, yaxsız, dızsız verirlər cəmaata. Çünki evim yox, işim yox. Bu dövlətin vətəndaşı olduğum haqda mənə bir dənə şəxsiyyət vəsqəsi verən yox. Bu dəqiqə hansı iş yerində gəlsin şəxsiyyət vəsqəsi istəyir. Polislər aldılar məndən ustanda şəxsiyyət vəsqəsi. Getdim polis bölməsində, dedilər ki, göndərmişik zona, kolona. Getdim kolona, dedilər ki, bizə gəlməyin. Eləncəyə itibat oldu. Getdim təzəsini çıxartmağa, məndən cərimə istədilər. Cərməni mən haradan verim? Mənə əgər pulum olsa gedib öz tutub qalaram da, mən skamyakada etdirəm, haradan cərmə verim? Gedim yenə də oğurluq eləyim cərmə vermək üçün. İş də elə gətirdi ki, tutuldum, təzdən gedəcəm suroka. 12 yaşımda anamı itirdim, 16 yaşında atamı. 22 yaşımda tutuldum, 26 yaşımda çıxdım. 1 il 4 aydır ki, çöllərdə. Acından ölürdüm, mən də məcbur qaldım. Düzdür, məndə də günah oldu, cinayət elədim. Amma məcbur qaldım. Məcbur qaldım, elədim. Əgər mənə kompensasiya verilsəydi, dövlətin qayğısı olsaydı, mən eləməzdim ki bunu. Yatmışdım skamyakada, gəldilər durquzlular. Durquzlu apardılar mən Xatayda süt qalığa. Xatayda süt qalığı var. Apardılar süt qalığı. Bir gecə saxladılar, sabahsı gün mənə elə başa saldılar ki, məni pristup tutdu. Məni pristup tutdu, apardılar səmaşqa, 15 gün səmaşqada qaldım. Yəni, sənətlərim var hələ orada. Şivabar taxtası ilə döyürlər adamı. Elə işgəncə ola, deyək, indi yağışın altında skamyakada uzanıb yatacam, başqalarda yatıb. Mən də yəni 27 yaşım var da, mən də istəyərəm ki, mənim də ailəm olsun, evim olsun, uşağım olsun. Yəni, bunları planlaşdırmışdım, amma çıxdım, yəni o planları görmədim. Düzəlmək üçün geçsin də, çıxsın, geçsin, rədd olsun.